Əzizim, bağışla, biz gecikmişik. Bıç, bıç. Mən biz dedim. Çünki mənim dələr küçədə dava salıb. Nə? Dava salıb? Hə, düz sizin evinizin qabağında. Taksi ilə toqquşdum. Bircə bu çatmırdı. Viktor, taksi sürücüsünə dedi ki, onun kində dayanmağa haqqı yoxdur. Taksist də qabağından yemədi, Viktora keçməsər dedi. Viktor da dedi ki, bu saat onun ağız burnunu əzəcək. O isə bilirsəndir. Betty, bizə fəlakət üz verib. Fəlakət. Orada polis var. Polis. Polis? Kim oğurlayıb? Henry. Henry. Oğurlayıb? 1 milyon. Hə? Hə, hə. O, başqasının diplomatını götürüb, gedib barı. Oturub bu gitazın üstündə. Bura bax. Əmin sən hər şeyi olduğu kimi danışdın. Sonra da Barcelona'ya 2 bilet sifariş elədim. Mənə dedi ki, oranı bəyənməsəm, mənə Bermuda adalarını alacaq. Nə içmisən? Cin, konyak, bir sözlə, biz indi polis gəlin. Sən sayıqlayırsan. Sayıqlayıram. Hə, sayıqlayırsan. Henry, heç vaxt oğurluq eləməz. Buna nə deyirsən? Bir işə bax. Sən bir Henry-yə bax. Sən sənə. Daha sənə sözüm yoxdur, Henry. İlahi. Betty. Betty, Betty. Görüm, indi mən neyliyim, hə? Mən olsam Bermud adalarına razılaşardım. Bəli, ancaq kəndində öz səfası var. Əlbəttə, Peterburq ilə müqayisə eləmək olmaz. Peterburq, Peterburq. Həqiqətən siz bilsəniz orada necə gözəl həyat var. Bəlkə siz elə fikirləşirsiniz, mənim vəzifəm yalnız kağızların üzünü köçürməkdən ibarətdir. Xeyr, şöbə naçalniki özü məndən dostdur. Hə? Mən departamentə elə belə bir iki kəlmə tapşırıq verməyə gedirəm. Bunu belə eləyin, bunu da belə. Açığın desəm, mən heç təklif təşrifat da sevmirəm. Ancaq mümkün deyil, gizlənmək heç mümkün deyil. Hələ gözəl göyçək aktrisalarını da tanışam, hə? Ədəbiyyatçılarına lap dostam. Axı, mən də cürbə-cürbə səkələr yazıram. Əslinə qalsa, mənim əsərlərim çoxdur, hə? Məsələn, Figaro'nun toyu, Robert İblis, Norma, çoxsunun da adiyadımdan çıxıb, hə? Bilirsiniz, mənim fikrimdə çox qəribə bir axıntı var. Baron Brambeus, Fragetina Dejdi və
Moskovski telegraf adıyla ne çıxırsa... Hamısını mən yazmışam, hə? Simirdin bunun üçün mənə düz 40 min verir. Bu mantiyor Cəmal neçə aydır üzbözdəki çayxanaya gəlir. Rüstəm də yanında yaman hərrənir ha. Yerin olsaydın, bu qozbeli biraz da yaxın bıraxardım. Ondan pul qoparıb, heç olmasa bir balaca ev alardım. Sonra da Cəmala gedərdim. İkiniz də, Cəmal da sən də lümlütsüz. Yalan söz deyə, deyərlər yarım yanımda olsa, qaya da yumuşaq yastıqdır. Boş sözdür. Quru yerin tikanı adamın yanına batır. Dünyanın ki puldur, pul. Mənim pulum olsaydı, lütmantiyorlar nədir? Handa bir oğlanlar da dalınca düşərdi. Nəyim kimlə nəskiydi? Qaş desən məndə, göz desən məndə, bəs. Nəyim çatmır? Pulum, cavanlıq, gözəllik, hamısı keçib gedən şeylərdi. Adama qalan puldu. Ağamız da Aytənə deyərdi. Adamın öz pulu heç vaxt onu aldatmaz. Rəhmətli düz deyirdi. İşdən çıxdım. Həmişəki kimi metroya mindim. Çantanı da həmişəki kimi metroda yanımda yerə qoydum. Sonra öz stansiyama çatanda diplomatı götürdüm, metrodan çıxdım. Patlıdan əl qoymuşsan anı. Bayırda hava soyuq idi. Fikirləşdim ki, şərf nənəcəkləri giyinsəm yaxşıdır. Onlar da çantamda idi. Diyaldım, çantamı açdım və başa düşdüm ki, bu mənim diplomatım deyil. Hə, pasportlar. Pasportlar. Hə, pasportlar. Yəqin ki, metroda səhvən diplomatımı qoymuşam və başqasını götürmüşəm. Ya da kimsə səhvən özünkünü ora qoyub, mənim diplomatımısa götürüb. Mən bara girəndə çox gərgin idim. O da fikir verdi ki, mən yarım saat ərzində 3 dəfə ayaq yoluna qaçırdım və hər dəfə daha həyəcanlı görünürdüm. O ərz edir ki, o güya ki, mən kişilərə barda xəlvətcə şəhvətlə baxırdım. Dodaqlarımı yalayırdım. Göz vururdum. Ağır nəfəs alırdım. Ağzımın suyu axır və əllərim titriyirdi.